Qalanlar sabah 10-da görüşürüz. Sabah saat 10-da mən gəlirəm. Sabah. Amma siz indi gedək. Nahardan sonra mən sizi qəbul edirəm. Sabahlarım saat 10-da. Bəli. O Məhərrəm. Bilirəm. Onlar hamısı orada olmalıdır. Mən onlarsız bir söhbət. Narahat olmayın. Mən hamısını təşkil edəcəm. Olur. Görüşürüz. Narahat olmayın. Siz mənə inanın. Xahiş edirəm. Mən xahiş edirəm. Çox xahiş edirəm. İnanın mənə. Mənə inanın, gəlin mənə. Saat 10 tamamda gəlirəm. Bir insan kimi eşidiniz. Bir insan kimi heç vəzifə başlayacaq. Yəni ki, sonuncu toplantı. Mən sizinlə vətəndaş kimi, vətəndaş kimi söhbət edirəm. Bilirəm, bilirəm. Deyirəm ki, sonuncu görüşümüz olsun da. Bu məsələ həll olunsun. Oldu, sabah saat 10-da. Yolunca qurumları. Biz də deyək xarici qurumlara. Da işi burada gəl. Sonuncu qəbulda söhbətimiz olmuş ki, fevralın 5-inə qədər biz görüşməli idik və orada işlər gedir. Artıq işlərə başlanılıbdır. Və indi siz də gəlmişsiniz bilə, mən xahiş edirəm. Yəni 5-inə qədər biz görüşməli idik. Ona görə xahiş edirəm gedək idarəyə. Biz bütün məsələləri həll edəcəyik. Belə məsələ həll olunur. Kamran müəllim, bircə dənə mən sizə sual verim, bircə dənə. Mən sizdən bircə dənə kağız istədim ki. Xanım, o kağızı biz araşdıracağıq. Mən neyim, hara gedim? Yox, sizin məsələ tamamilə konkret məsələdir. Konkret məsələdir, amma mən hara gedim? Mən gedməyə yerim yox. Bir-bir danlayacaq, bir-bir. Gedək, biz bu dəqiqə bu məsələni həll edəcəyik. Məni rəhbərlik göndərir. Mən narahat olmuram. Mən xahiş edirəm. Amma heç nə edə bilmərəm. Mən cavab verə bilmərəm. Elə bilər heç nə. Gedək. Mən bir dəqiqə mən deyim. Siz məni tanıyırsınız. Neçə dəfələrlə mən sizi qəbul eləmişəm. Dinləmişəm. Var, fayda var. Demisiniz ki, yaxşı olacaq. Məşğul olacaq. Amma eləməmişəm. Nə qədər gələkənmişlərin məsələsi həll olunubdur. Mənim mən sizdən xahiş edirəm. Dönə-dönə xahiş edirəm. Mən baş prokurorun maviniyəm. Mən rəhbərlik tapşırığından gəlmişəm bura, xahiş edirəm. Gedək, mən bütün məsələləri sizin siz həll olunmaq istəyirəm. Siz ilqalı tamam ilqalı yorulmuşam, inanınız yoxdur. Tekində aparın, tekində aparın. İlqalı kimlisidir, bilmirəm. Nadat olmur. Mən gəlin araşdırmam, onda tikindi gedək. Siz necə nəzarətdə götürmüşsünüz? Yox, mən nəzarət götürmüşəm, xahiş edirəm. Yox, mən hamısını xırdalayacağım da, sizə bütün izahatı verəcəm və sizin probleminə də həmiz yox. Məmmədova Mehriban İskəndər qızı. Biz də deməli, birlik inşaatdan törüyən hasildir. Biz birlik inşaatda deməli, nə hasilə yazılmışıq, nə birlik inşaatdan ev almışıq. 20 nəfər qalmışıq ortada. Nə pulumuz var, nə evimiz var. O cümlədən mənim özümün şəxsən 2014-cü ildə aldığım evi başqa bir adam skaner vasitəsilə çıxarılmış sənətlə gəlib mənim evimi Ali Məhkəməyə qədər udub, icraçılar məni çıxardı. İndi mən də ekspertiza rəyinə vermişəm. Oradan cavab gəlib ki, həqiqətən də skanerindən çıxarılmış sənəddir. Ukalayeva, Adilə Zeynəddin qızı. Onun sənədini Ali Məhkəmə görə-görə onun xeyrinə həll edib. Mənim sənədim də qalıb qıraqda. İndi hal-hazırda mən kirayədə yaşayıram. Heç bir evim yoxdur, özüm də qalmışam ortada. Mənim işimə baxan yoxdur. Skanerlə çıxarılmış sənədi bunlar əldə tutub qərar qəbul edibdir. Mən çox xahiş edirəm prezidentimizdən, bizim səsimizə səs versin, biz dəstəkləyirik onu. Xalqı bəzi məmurlar istəyir ki, mitinqə qaldıra, ondan sonra prezidentin üstünə qaldıra, biz o vətəndaşlardan da ölürük. Biz sevirik, istəyirik, prezidentimizi dəstəkləyirik. Sadəcə nə bizə səs versin, bizi eşitsin, biz evimizi ala bilək. Bu bəzi məmurların əlindən bizi qutarsın. Top kimi, futbol topu kimi bizi buradan bura tulluyurlar, oradan ora tulluyurlar. Ən böyüyü də başlıca korrupsiya idarəsi. Korrupsiya idarəsi bizim hamımızı dəfələrlə aldadır. Geri qaytarır, göndərir bura, bura göndərir ora. Ona görə xahiş edirik prezidentimizdən. Səsimizə səs ver. Biz dəstəkləyirik sizi. Yoldaş prezident, cənab prezident, çox xahiş edirik. Qurumlar bizi yola verirlər. Yəni ki, hər dəfə gedəndə söz verirlər. Bir ay gözlə, beş ay gözlə, 10 ildir gözləyirik. 10 il. Çünki 2009-da mən şirkətdən ev almışam MMC Elman Tağıyevdən. İndi birlik MMC hasil MMC olub da, indi fərqi yoxdur. Bu günə qədər də biz evimizi ala bilmirik. Bizim evimizi verməli idilər, satıblar 5 nəfərə. 5 nəfərə. O vaxtdan bu yana bütün qurumlarda olmuşuq. Nə bilim, prokurorluqda, Milli Məclisdə, nə bilim, bütün məhkəmələrdə, ağır cinayət, Apellyasiya məhkəməsi hər yerdə olmuşuq. Gəlib ilişmişik, harada getmişiksə korrupsiyaya göndəriblər. Korrupsiya da bizi get gəl, get gəl. 18 il 10 ildir. Biz evimizdə sahib dura bilmirik. Tapşırılıb ki, korrupsiyaya da hər yerdə, bütün qurumlara tapşırılıb ki, bu əhali
deməli mənzillə təmin olunsun, bu əhali mənzillə təmin olunsun, əhalinin yaxud da ki pulu qaytarsın, yəni təmin olunsun bunların o şikayətləri. Amma 10 ildir korrupsiya nə bizim mənzillə təmin eləyir, nə də ki pulumuzu qaytarır. Yəni 10 ildir bu cəmaatın 90% kirayələrdir, bilmirik kirayə verir, ya biz bu dövlətdə yaşayırıq, biz xahiş edirik, prezidentimiz eşitsin bizi. Pulumuzu mənimsəyir. Bizim pulumuzu mənimsəyib birli MMC, Hasil MMC, Elman Tağıyev. Tağıyev qardaşları. Sizə dövlətdən hansısa bir aparat tərəfindən təzyiq göstərilməyib ki, bu aksiyanı dayandırasınız, yaxud da ki, haqqınızı tələb etməyəsiniz. Biz aksiya eləmirik ki, oğlum. Biz aksiya, dövlət əleyhinə aksiya eləmirik ki, biz dövlətimizi sevirik, Azərbaycan vətəndaşıyıq, heç vaxtı biz bütün qurumlarda olmuşuq. Biz bugünkü yığılmağımızın da səbəbi indiyə qədər 8 ildir bizim şikayətimizi yönləndirirlər baş prokurorluğa, baş prokurorluq da yönləndirir korrupsiya. Korrupsiya da bizi alladır, alladır bizi ta indiyə qədər. Müəyyən tikinti şirkətlərinə yönləndirirlər, fırıldaq şirkətlərinə. Məqsədlər odur ki, şeyləsinlər, vaxt tutsunlar, sadəcə olaraq vaxt tutsunlar. Bugünkü yığışmağımızın səbəbi heç bir aksiya deyil. Biz dövlətimizi, biz müxalifətçi deyilik, biz müxalifətçi deyilik, biz prezidentimizi sevirik, istəyirik, onu da səs vermişik, seçmişik onu. Tələbimiz odur ki, vətəndaş kimi bizim hüququmuzu qorusun, bizi heç bir yalançı məmurların üstünə yönləndirməsin, şəxsən dövlətimizdən biz kömək istəyirik. Çünki imkanı da var da, maşallah, bütün dünyaya bəyanat verir ki, biz dövlətdir, yəni ki, bizim xəzinəmiz var, nə bilim nədir, millətimizin qaydına belə qarırıq, biz də millətik də vətəndaşıq, biz bəyəm ki, öz vətənimiz olduğu halda, öz prezidentimiz, başçımız olduğu halda, başqa bir qurumlara mı üz tutmalıyıq? Başqa bir dövlət başçılarından yəni ki, xahiş mi eləməliyik deyə xahiş eləyirəm prezidentimizi, yəni ki, özü bizim işimizlə məşğul olsun, bizim tələblərimizi yerinə yetirsin. Çünki biz artıq heç bir qurumlara inamımız yoxdur. 10 ildir bizi süləyirlər. 10 ildir. Hansı quruma gedirik? Korrupsiya. Hara gedirik? Bizi göndərirlər korrupsiyaya. Baş prokurorluğa gedirik korrupsiya. Bura prezident aparatına gəlirik korrupsiya. Korrupsiya da deyir ki, yəni ki, mənim işim deyir, amma ki, eləyirəm də. Belə şey olar. 10 ildir cəmaat əziyyət çəkir. Kirayələrdə qalır. Öz halalca pulumuzu istəyirik. Valla biz dövlətdən demirik bəziləri kimi ki, bizə də nə bilim əlavə pul ver, nə bilim bir dəfəlik yardım ver. Valla cibimizdən əziyyət çəkib, ağzımızdan, qarnımızdan kəsib, verdiyimiz mənzil üçün verdiyimiz pulumuzu və yaxud da ki mənzilimizi istəyirik. Valla prezidentimiz bizə kömək eləsin. Bizim son ümidimiz prezidentimizdir.